Demeli 15 TL'ye TL'ye geldi. Burada animasyon da var. Şekil grafda. Neden bunu başladım elə? Mövzu liderlikdir. İstəyirəm liderlik ki düzgün biz başa düşək ki növbəti mövzularda çətinlik yaşamayaq. Ən azı bura qatılmışsa bu özünüz üçün, öz fərdi inkişafınız üçün. Və Mirəli müəllim demişkən də mən ümumiyyətcə xoşlayıram təlimlər interaktiv, canlı keçirilsin. Yenə də başa düşürəm hər birinizi, amma yenə də sualınız olsun vəsairə çəkinməyin. Və növbəti dəfələrdə də az çox onsuz iştirak eləyəcəyik. Orada testlərimiz də olacaq. Ya üçüncü, ya dördüncü görüşümüzdə psixoloji testlər. Onlar da özünüz üçün lazımdır. Mən onu hər hansı bir təhqiqat üçün vəsairə istifadə etmirəm. Neyse özünüz haqqında, özünüzdə nəyinsə səviyyəsini öyrənmək istəyirsinizsə, onlarda da qatılıb, aktiv iştirak eləyib, sonradan cavablarını eşidəcəksiniz. Bəzən insanlar müdirlə liderin eyni məna kəsb etdiyini zənn edir. Yəni deyirəm bu köhnə kitablarda və s. hətta lider sözü ümumiyyətcə Sovet dövründə bir çox xarici sözlərə fərqli yanaşılırdı və çalışılırdı o daha öz dilə yaxın olan bir dillərdən götürülsün və ona görə lider sözü baxmayaraq ki, 200 ilə yaxındır istifadə, aktiv istifadə olunur. Ən aktiv də məsəl üçün 20-ci əsrin əvvəlindən bir 100 ildir. Amma sonralardansa 80-ci illərdən 90-cı illərə yaxın istifadə olunmağa başladı, yəni rus dilli və SNG postsovet ölkələrində. Qabaq isə məsəl üçün bunlar fərqli idi. Elə daha çox rəhbər, rukavadicil, direktor, yəni bu sözlərlə elə liderlik deyə bildirilirdi. Lakin indi bəzi qurumlar da var, bəzi ümumiyyətli təşkilatlar da var, hansı ki liderlik xüsusiyyətlə, nəinki bəzi, əslində çoxu istəyir. Və məsəl üçün elə qurumlar var ki, xüsusiyyətlər qoyur da. Özünüz görürsünüz, adi bir CV-yə girirsiniz, hansısa bir vakansiyaya baxırsınız, CV-nizi də ona uyğun yığırsınız və CV-niz var, götür qoy eləyirsə, həqiqətən məndə var bu xüsusiyyətlər. Yazılıb tutaq ki, təşkilatı bacarıqlar, nə, bu xüsusiyyətlər, ondan başqa liderlik xüsusiyyətləri, qrupu idarə etmə, ələ alma. Yəni, bunlar nəyə görə lazımdır? Adam deyə bilər, atım, tutar, tutar, gedə bilər. Amma sonradan siz o işə düzəlib də bu xüsusiyyətləriniz olmadıqca, bunları vaxtı ilə inkişaf etdirməyib də və elə iş olsun deyə gedirsinizsə, onda əlbəttə çətinliklər yaşanacaq. Çünki bu xüsusiyyətlərsiz siz həmin o pozisiyaya özünüzü namizəd bilirsiniz. Ona görə də ən yaxşısı elə vaxtında inkişaf etdirməkdir. Deyə bilərsiniz, vaxtı nədir? Vaxtı hər zamandır. Sadəcə vaxt bəzi həyat etapları olur ki, orada vaxt çox olur. Məsələn, tələbəlik dövrü. Baxmayaraq orada çox insanda naqruşka var, hazırlıqlar, nəyəm orada kolokvium, semestr, imtahanlar. Amma yenə də orada vaxt inkişaf üçün saxlama olur. Hansısa bir bacarığı və s. daha aktiv fazaya gətirəsən. Amma bəzən olur, o saxlayırıq illərlə, sabahdan bunu eləyəcəm, gedəcəm, ingilis dilini öyrənəcəm, nəyəm bu xüsusiyyətini, utancaqlığımı aradan götürəcəm və s. Və bunu illərlə saxlayırıq özümüzdə. Və sonra da hiss edirik ki, heç tərpəndiyimiz yer də orada çox deyil. Aha. İndi şəkildə gördüyünüz kimi boss, yəni müdir və lider. Burada da oturduğu missiyadır. Mission. Boss üzərində oturur və digərləri məcbur edir. Ümumiyyətcə boss olmaq üçün gərək insan bir status daşıyıcısı olsun. Məsəl üçün gəlib də hansısa bir kütlədə mən rəhbərəm, mən bossam, məqulasım hansısa, bu alınmayacaq. Lider üçün o formal status lazım deyil. Bu ayı vurguladığımız kimi. Bu boss ola bilər məsəl üçün starsta. Deyir, bunu eləməz, bunu, bunu, bunu. İndi baxmayaraq bizdə daha çox starsta yazıq özü çox şükür. Amma lider. Liderdəki özü qoşulub, məsəl üçün deyir, hə, belə bir problem var, gəlin bunu həll edək. Tutaq ki, bunu missiyanın üstündə oturaraq yox, özü də burada iştirak edərək.
ən azı yükü azaldır və bununla da onlara öz loyallığın, onlara yaxınlığın göstərir. Və ona görə də liderlər daha çox sevilir, daha çox qəbul edilir. Bosslar isə bəzən hətta qəbul edilmir, amma çox vaxt heç üzlərinə o deyilmir. Çünki saxlayan onlar nədir? Bəli, həmin o faktor. Hansında ki, formal vəzifə status taşıyırsa. Bəzən, əksinə olaraq şəkildə göründüyü kimi, burada da qeyd etmişəm, liderlə müdür arasında kifayət qədər fərq var. Əsl lider komandasının bələdçisi olmalıdır və bu yolda işçiləri qədər əziyyət çəkməlidir. Yəni, ən azı iştirak etməlidir prosesdə. Müdür yalnız nəticə maraqlandırır. Onun üçün hansı yolla gələcəyi də yox, bu nəticə. Məsələn, biz ofisi dəyişirik. Zəhmət olunsa, bu ora keçsin, bütün bu əşyalar bura keçsin. Müdür belə dedi, işə çıxdı, getdi. Ona gəlib maraqlandıracaq, keçirdiniz, aferin, bunu belə edin, bunu belə, niyə keçirtmədiniz? Necə neyinəcək? Ola bilər, o da getdi, amma gələcək bir neçə dəqiqdən sonra başlayacaq o da prosesdə iştirak etmək. Ən azı görsədəcək ki, mən sizinləyəm. Onun görə belə insanlar çox vaxt daha rahat qəbul edilir. Keçək növbəti slayda. Liter ümumiyyətcə ingilis sözüdür. İngiliscə tərcümədən. İngiliscə lider, yəni aparıcı, öndə gedən, birinci mənalarına gəlir. Amma ümumi olaraq artıq beynəlmiləl sözdür və demək olar, əksər dillərdə lideri olduğu kimi qəbul ediblər, başqa bir sözlə əvəz etməyiblər. Qrupda, kollektivdə, komandada hamının qəbul etdiyi nüfuzlu şəxs. Yəni, hamı bunu qəbul edir. Hamı deyəndə əksəriyyət ən azı qəbul edir ki, bu insan liderdir. Bəzi insanlar tapılır ki, heç lideri də qəbul etmir. Burada özündə də insan həmin problemlər ola bilər, psixoloji pozuntular da ola bilər və onunla yanaşı həmin o insanın özündə daxilində yatmış və yatızdırmış gizli lider və gizli lider əvəsi. Amma hansısa bir bariyerlər ona imkan vermir bu irəli getməyə. Psixoloji bariyerlərdir əlbəttə. Məsələn, insan var, deyir, nə rahat o toyda oynayır, məsəl üçün deyim də. Biraz sadə misallar gətirim, yadımızda da qalsın. Deyir, nə rahat o toyda oynayır və haradasa biraz paxıllığı olur, sonradan baxır, deyir, nədir bu oynamaqdır. Amma desələr, gəl, o heç cür istəmir qalsın. Amma gedib özü təklidə onu eləyəcək. Yəni, oynayacaq, ən azı göstərəcəm. Və bunu saxlayan da həmin o bariyerdir, o psixoloji bariyerdir. Və o xüsusiyyətləri özündə saxlayır. Bu arada əl görürəm. İlkin Məmməd Mamedov. Sualınız varsa, buyurun. Yəqin səhv deyib, səsiniz çıxmadı. Aha, onu da davam edirəm. Baxsın, səs açma həyatdan çıxıbdır. Ha, əgər nə sözünüz varsa, zəhmət olmasa orada səsin üzərinə bir dəfə də vurun, səsiniz açılsın. Yəni, zamanda... səhvən deyibsə, əli yığa bilərik. Çat bölməsini yaza bilərlər eyni zamanda. Suallarını. Bəli, bəli, çat bölməmiz də var. Yəni, gənclər, mən belə başa düşdüm əksəriyyətimiz gənclərdir. Yəni, çəkinməyin. Yəni, sualınız varsa, yəni də deyirəm, o şəraiti yaradırıq və cavab verməyə hazırıq. Aha, açdı sizə, buyurun İlkin Bey. Hər vaxtınız xeyir. Mən sizə bir məsələ ilə əlaqədar fikrinizi, bir məsləhətinizi almaq istəyərdim. Bax, tutaq ki, faktiki olaraq vəzifəsi aşağı olan bir şəxs, amma hansı ki, müəssisədə işlərin əksəriyyətini o adam görür və rəhbər tərəfindən demək olar ki, vəzifəsi yüksək görünür. Amma faktiki olaraq vəzifəsi aşağıdır. Digər işçilərə rəhbərin dediyi bir işi çatdıranda, yəni ki, bunu eləyin, bunu eləyin. O, sizcə necə çıxır orada, yəni? Psixologiyada bu necə göstərsən? Yə, başa düşdünüz necə? Başa düşdüm. İndi deyim, əgər düz başa düşdümsə, deyin elə. Rəhbər şəxs öz vəzifəsindən istifadə edərək
grupta olan lideri öz məqsədi üçün qrupu idarə etmək üçün istifadə edir. Aha, elə bir şeydir, hə. Təxminən 10-15 nəfərlik bir komandadır. Rəhbər şəxs var. Amma rəhbər şəxsin yanında bir şəxs də var və ona çox yaxındır. Və bu şəxs faktik olaraq, yəni rəhbərdən sonraki şəxsdir. Bəli. Amma sənəd üzərində yəni vəzifəsi çox aşağıdır. Aydındır. Başa düşdüm, bu olur. Bu olur. Və özünüzü də qoysanız həmin o rəhbərin yerinə. Təsəvvür eləyin ki, bir qrupdur, 15 nəfərdən ibarətdir və o qrupda görürsünüz bir dənə aktiv gənc var, bir aktiv insan var. Hansın ki, deyirsiniz ki, bu insanları idarə edə biləcək də ən azı. Və elə sualınıza düzgün başa düşdüm cümləsi ilə cavab verdiyimdə də buna cavab vermiş oldum. Faktiki olaraq rəhbər burada rasional olaraq ağıllı davranaraq liderin belə deyək, dominasiyasına istifadə edib qrupu idarə edir. Lider nəyə görə bundan vazgeçmir? Çünki onun əlləri bağlıdır. Çünki o vəzifə sahibidir və ondan daha aşağı vəzifədə. Və əgər o sadəcə o qrupun üzvü olsaydı, tutaq ki, onu hər hansı bir şeylər formal bir bağ bağlamasaydı, çox güman onları heç yerinə yetirməyə bilərdi. Amma burada biraz formallıq da var. Amma həmin o liderin çox güman az çox gözü o rəhbərin yerində də olur. Mən bura gəlsəm tam başqa cür eləyərdim. Yəni belə bir şey də olur. Əksər vaxtı yəni belə olur, amma həqiqətən elə liderlər gələndə o rəhbərin yanaşdığına fərqli davranır. Yəni çox atmosfer, emosional atmosfer konkret olaraq dəyişir, tam fərqli olur. Amma bəzən olur liderlər aşırı empatiya göstərir. Aşırı empatiya da və axırda gətirir onu rəhbər kimi heç qəbul etmirlər. Məsəl üçün, girir, tutaq ki, də kodeksdir burada, qapını döyüb girməlisən. Və ikisi yan-bayan otururdu, qapı döyüb girərdin də, yəni ən az da özü rəhbərəm, deyir, buna baxıq, özü deyib, yan-bayan işlədiyi illərini artıq mənə deyir, qapı döyüb filan. Yəni, aşırı empatiya görsədi, bambu ilə yaxınlıq eləyib və birdən-birə rəhbərliyə keçmək ona çətindir. Hə, aydın, aydın, çox sağ ol, təşəkkür edin. Buyurun, buyurun. Yəni, İlkin bəl kimi, əgər kimdəsə varsa, mən həqiqətən maraqlıdır sizin fikirlərinizi eşitmək, suallarınızı cavab vermək. Yəni, çəkinməyin. Tamam, İlkin bəl, sizə də çox sağ olun. Həqiqətən maraqlı sual idi. Aha, davam edək. Lider ingiliscə bildirdik. Yəni, lider birinci aparıcı, qabaqda gedən anlamına gəlir. Qrupda, kollektivdə də hər kəs onu az çox qəbul edir və nüfuzu və İlkin bəyin dediyi kimi də onun işlər gördürür rəhbər və o özü də eləyə bilər, amma bilir ki, onun etdirməyi belə deyək, qrupa çatdırmağı informasiya daha effektivdir və ona görə də ondan istifadə edir. Əslində, bu deyərdim, ağıllı rəhbər və eyni səviyyədə də hadisa, ağıllı lider sadəcə liderə orada komfort deyil. Rəhbərə çox komfortdur. Liderin gücü ilə, qüvvəsi ilə idarə edir. Və istədiyi nəticədə 100% olmasa, arası bir 80% gəlir. Lider isə o işləri görür, bəzən heç xoşlamadan görür. Və onun orada məmnun olma və həmin şirkətə layallıq şqalası aşağı olacaq. Çünki lider orada tam rahat deyil. Psixologiyada liderlərin, həqiqətən lider növləri fərqli növlərə görə bölünür və konsepsiyalarda baxılır və növbət təfələrdə bəzilərisi ilə baxmış olacağım. Əsas hansılarda onlara baxırıq? Ruhlandıran lider, belə deyək, motivator. Universal lider, hansı ki bir çox fərqli sahələrdə fərqli cürdə olaraq lider olur. Situasiyaya görə lider, situativ lider və bu, məsəl üçün, şəkildə gördüyünüz bu situativ liderdir. Deyin, nəyə görə situativ liderdir? Baxın, görs burada insan gedib, əli ilə tutub və digər insanları saxlayaraq qaldırır. Bu, situasiyaya görə. Bəlkə onlar gəlib belə aşırıma rast gəlməyəcəkdilər. Amma rast gəldilər deyənə, harcısı o məsuliyyəti öz üzərinə götürdü və
çalışır, qrupu keçirsin bu bariyerdən. Sonda, bilməm, indi şəkil nə qədər yaxşı görsənir, amma ki sonda da görürsünüz, bir gənc orada binoklinlə baxır, yəni seyr edir ki, hə, qoy görüm, keçə biləcəklərmi, hər şey yaxşı olsa, tutaq ki, mən də risk edəyərəm. Bu da haradasa ola bilər ki, qrupun formal rəhbəridir. Formal rəhbəri, rəhbərlər adətən yalnız belə deyə, formal bir işlərdə və s. Öndə gedirlər. Amma hansısa bir həyati situativ bir epizodlarda, xeyr. Qoyun birinci yoxlayaq görək, onlar neyinəyəcək, necə keçəcək, onların problem yaşamayacaqlarsa keçərik. Yəni, nəyə görə deyirəm, formal, tutaq ki, hansısa çəkiliş olsun və s. Orada əlbəttə rəhbər öndə gedir. Müdür arxasında kollektivi. Amma təsəvvür edin, həmin kollektiv gedir bir meşəyə və orada belə bir situasiyayla rast gəlir. Ola bilər hansı rəhbər risk edirsə, amma əksərən yəni insanlar, orada gənclər hansılarsa başlayır özü hansı bir liderlik və özünü təqdim etmək ola bilər xüsusiyyətlərini orada göstərmək. Hansı ki, o təşkilat olsun, qurum olsun, formal nə bilim, qrup olsun, onlarda onun qadağan eləyir. Ta ki, çox da özün bir uza verə bilmirdi. Amma həmin o çıxdıqları yürüyüş olsun, gəzinti ilə piknikdə onlar biraz fərqli davrana bilir. Ona görə də bir çox rəhbərlər ümumiyyətcə belə yığıncaqlardan qaçırlar. Və təşkil eləyirlər, deyilə mən getməm. Sözünüz gibi. Həmin o xüsusiyyətləri, yaxınlığı, sosial, emosional sferanın daha yüksək səviyyəsinə gəlməsindən çəkinərək. Keçirik növbəti slayda. Yenə burada lider və bossun, mən çalışmışam yetəyə qədər fərqli karikaturalardan, şəkillərdən istifadə edeyim, ən azı ağlınızda da elə qalsın. Çünki başa düşürəm, informasiya çox olanda qarışa bilər. Məsələn, amma ki, bir şəkil kimi yadda qalanda o daha vizual yaddaşımız belə deyək daha güclüdür. Aha, burada da lider və boss davranışıdır. Deməli, lider neyinir? Lider özü qalxıb, pedestaldadır, tutaq ki, finişdədir. Amma özü ilə gələn şəxsi, yol yoldaşını tək qoymur. Onu da ora qaldırır. Məsələn, uzaq getməyəcəm. Bir neçə müddət qabaq bir dənə təlim deyirdim. Çox gözəl də belə deyək, təlim idi mövzusu da. Onun adı elə bir bütün qurum üçün idi. Quruma gedib 120 nəfərdən olan bir quruma deyilməli idi. Sonra mövzular və s. proqram zərə göndərilib eləyəndən sonra rəhbər şəxs mənə əlaqə saxladı. Dedi, zəhmət olmasa bu rəhbər şəxslərə və bir neçə top menecerə keçirsin. Mənə maraqlı oldu, niyə? Amma olsun, dedim, yaxşı. Çünki dedi, bu elə bir şeydir ki, Sam özü ilə danışanda, mən istəmirəm ki, digər əməkdaşlarımız, digər işçilərimiz onlara yiyələnsinlər. Burada psixoloji aspektlər və s. çoxdur. Mən istəyərdim ki, elə tutaq ki, rəhbərlər bildi, mənə yaxın insanlar bildi, idarə heyəti bəsimizdir. Onlar üçün başqa təlim təşkil edir. Yəni, yəni faktiki olaraq, boss neyinədir? Bossun dediyindən elə çıxdı ki, müəllim, zəhmət olmasa biz çataq bu yerə şəkildə görürsünmü? Bura uşaqlar, uşaqlar indirir, əməkdaşlar aşağı da qala bilər. Çünki mənə lazım deyil, hətta özü tam belə də deməsin, amma səsləndirdim, mənə çox yaxın konkurentlər, bilgili və s. psixoloji aspektdən çox yüksək bilgili insanlar lazım deyil. Və onunki odur ki, tutaq ki, mən ətrafımda işləyən idarə heyəti bu vəzifəyə çataq, biraz da inkişaf eləyək, onlar üçün başqa təlim deyərik. Qoy, onlar da inkişaf etsin, amma bu səviyyədə yox. Və sonunda maraqlandı, əslində, onlar üçün psixoloji təlim istəmədilər, ya başqa bir təlim elədilər, istəmədilər. İndi fərqli liderlər, rəhbərlər var, çəkinir də, ola bilər, hansı orada liderlər var, istəmir onlar daha çox yiyələnsə, hansısa bir texnikalar, metodlar. Amma lider neyinəyəcək? Lider özü gəlib, məsələn də, tutaq ki, deyəm, mənim özümdə də belə bir şeylər baş verir. Bir insan
hansı problemlə gəldi, psixoloqa müraciət etdi və onun problemini həll etdim, çıxdı, getdi də bir seanslardan sonra. Məsəl üçün bu nümunə üçün gətirirəm. O insan yadına düşəndə ki, aha, kimsə deyəndə bir psixoloq belə problemlə işləsin və mənə də yardım etsin, o deyəcək ki, get belə bir psixoloq var, o sənə yardım edəcək. Lider də çalışır yardım etməyə. Amma bir çox insanlarda xüsusiyyət var, deyilməyəcəm. O heç kim bilməsin, ümumiyyət ki, mən gedmişəm psixologa və heç bilməsin, mənim sağaldım, yaxşıyam, niyə o da olmalıdır, mən nə qədər əziyyət çəkmişəm illərlə. Olur, həqiqətən insan gəlir, nə panik ataqla illərlə dərman müalicəsi götürür, axırda psixoloji yardımla sağalır. Deyir, yox, mən istəmir, heç başqası deyilsin. Elə bil, həmin o müdürün davranışın göstərmiş olur. Lider isə özü o vəziyyətdən çıxmağına baxmayaraq, o problemdən qurtuldu, çalışacaq ətrafında ona yardım istəyən bir şəxsə də kömək etsin. Ona görə indidən özünüz üçün bir düşünün. Mən rəhbər olmaq istəyirəm, yoxsa lider? Bu qədər səviyyədə biz istəmirəm negativlə rəhbərə yüklənək, rəhbər belə pisdir və s. Rəhbər onsuz da vəzifəsi budur. Onsuz da lider də keçəndən sonra həmənki lider qalmır. Bayaq səsləndirdik, biraz davranış, etik qaydalar və s. Ucu başqa cür olmalıdır. Adərbiçilərdə necədir? Məsəl üçün, vəzifə daha yüksəkdir, onda hə, müsələk keç verməlidir. Salam verməlidir, dərbi salam. Eyni şeydir. Tutaq ki, deyir ki, biz dost edirik, niyə sən indi mənə tələb edirsən? Artıq liderə daha çətin olur. Lider rəhbər ola bilir, o çətinliyi yaşayır. Amma rəhbərin liderin olması biraz daha çətin məsələdir. Qaydaq slayda. Yəni, dəyərlər və çat bölməsi aktivdir, istəsəz eləyərsiniz. Yəni, kim bəlisdə əl görən bilmirəm, bayaq basılan əldir, yoxsa yenidən vurmuşsunuz. Əgər yenidən isə sual verə bilərsiniz. Bayaq ki, olmalıdı deyəsən. Hə, bayaq ki, deyək. Hə, heç bir problem. Götürdünüz. Liderlər özlərini və digərlərini uğura təşviq edir və istəyir ki, hər bir şəxs bu uğuru dadmış olsun. Bunun üçün liderlər öz missiyalarını tam şəkildə inanmalı və həmin missiyanı yerinə yetirmək üçün nələrin lazım olduğunu bilməlidirlər. Ən azı mən liderəm, hamı dalınca gəlsin, getdi, məndə bu xüsusiyyət var, anadan gəl, elə deyil. O üçün hansı xüsusiyyətlərdə orada baxacaq, ən azı onun uzaq görənliyi olmalıdır, planlaması olmalıdır ki, sən qrupa aparırsan, sən hər hansı bir nailiyyətimiz də olsun. Burada da qeyd etmişəm, gələcək yönümlü və məqsəd yönlü. Ümumiyyətcə, belə olur, xüsusiyyətlərində o şəxslərdə daha yüksək olur bu. Psixoloji testlər eləyəndə də şqalalarda yüksək göstərir həmin şəxslərdə. Amma yenə də əgər olmasa, mütləq şəkildə o insan özündə bunu inkişaf etdirməlidir. Çədəqə çatda mesaj görürəm. İşgüzar liderlər haqqında danışa bilərsiniz. Ha, bunu deyir bizə İsmail Zadə Elmar. Əlbəttə, hamısı haqqında danışacaq. Sadəcə biraz proqramlarında çalışıram. Gedək, danışaraq indi gedişatda işgüzar liderlər haqqında danışaraq. İşgüzar liderlər deyəndə bir dənə dəqiqləşdirmək istəyərdim. Siz nəyə nəzər götürürsünüz? Yəni, siyasi liderləri. Əvvəlki slaytda liderlik növləri haqqında danışırız. Orada deyəsən, axırıncı işgüzar liderləri idi. Aha, bəli, bunlar biz baxdırıq. İşgüzar lider. İşgüzar liderlər biraz toxunaq istəyirsən, biraz qabalıya. Məsələn, Kurt Levi var, belə bir alim, psixolog, hansı ki, Almaniyada doğulub, əslən özü Yahudi olub. Və müharibə dövründə göç edi və başlayıb bir müddət əslində Rusiyada da qalıb, amma daha çox Amerikan psixologu kimi tanınır. Onun da gətirdiyi kvalifikasiya da var, tutaq ki, lider olsa da orada avtoritarlığa meyilli lider. Sanki bu liderdə biraz egoizm də var deyənə və bir nailiyyətinə çatandan sonra
elə bir liderlik keyfiyyətləri itmir. Sadəcə onları daha başlayır daha az istifadə etməyə də. Yəni məqsəddən məqsədə. O cəhətdən də belə liderlər adətən bayağı vurğuladığınız ki, rəhbərlik vəzifəsi keçməyə və s. belə bir şeyləri özləri üçün məqsəd qoyurlar və işgüzar sferada biznes sahəsinə və menecment sahəsinə baxsaq, menecerdirsə çalışır daha çox top menecer olsun və rəhbər və onunla da çalışır bütün qrupu buna görə istifadə etdirsin. Məsələn, bir lider bilir ki, mən tutaq ki, bu qrupda çox yaxşı özümü təqdim etmişəm, hər şey əladır. Özünə əmin şəkildə gedir, əsas vermə verir. Amma bir lider bunu bilir, amma əslində deyir, kimə əsas verdin? Dəm, bax gör də, yəni, neçə ildir bir yerdə işləyirsən, gedib də başqasına niyə əsas verirsən? Yəni, faktiki olaraq özün bu işgüzar pillədə, bu biznes stadiyalar olsun və ya kariyera nərdivanlarında biraz irəli aparmaq istəyir. Nə qədər onda çox bu alınacaq, nə qədər çox orada rahat olacaq, o zamanın və onun həmin o keyfiyyətlərin işidir. Amma faktiki olaraq elə liderlərdə işgüzar sferada özlərini göstərirlər və daha çox da orqanizasiyalarda, təşkilatlarda olurlar. İşgüzar mühitdə. Bunlara biz baxdıq. Bunu məncə lider boss biz anladıq. Aha, lider və müdürün əsas fərqlərinə bir dənə də toxunaq. Bu iki anlayış bir-birinə yaxın olsa da, eyni zamanda bir-birindən kəskin fərqlənirlər. Liderlər vizyon təyin edir, müdürlər isə tapşırıq verirlər. Yəni, liderlər şərait yaradır ki, o ümumiyyətcə qoyulan məqsədimi, nailiyyətimi müzakirə edilsin və ayrısı brainstorming kimi, yəni düzgün nəticəyə gəlsin. Müdürlər tapşırıq verir və müzakirəyə çıxarılmır. Fərq budur. Müzakirəyə çıxarılmır, bu tapşırıqda yerinə yetirilmir. Liderlər isə yaradır o şəraiti. Liderlərin dəyişikliyi, müdürlər isə status quo-nun təmsilçisi. Status quo, yəni ki, olduğu vəziyyətin qorunması. Liderə dəyişkənlik lazımdır. Nəyə görə? Çünki onun daxilində olan xüsusiyyətlərin inkişafı üçün bu mütləqdir. Müdür isə hələ ki vəziyyət qanidir. Ta ki, olduğum yer, maaşım, kollektivim razıyam. Müdürün xoşuna gəlmədi hansı bir işçi neçə dəfə gecikdi. Ola bilər heç xəbərdarlıq etsin, nə bilim, töhmət versin, şiddətli töhmət indi baxır da o qədər özəl qurumlar var, heç bunlar riayət etmədən bilavasitə işdən azad edirlər. Lider isə çalışır o situasiya düzəlsin, o insana başa düşsün, nəyə görə gecikirsə? Bəlkə bir problemi var, bəlkə maddi sıxıntısı var, bəlkə bir psixoloji vəziyyət yerində deyil, bəlkə bir itkisi var, heç kimə demir. Yəni, haradasa bununla maraqlanır o şəxs. Müdür də maraqlana bilər, amma onun üçün həqiqətdən bu biraz formal olacaq. Çox da maraqlı olur. Hisslərin belə orada göstərilir. Yaxşı. Liderlər unikal, müdürlər isə bir-birindən sürətli olurlar. Həqiqətən razı olarsınız ki, bir çox xüsusiyyətlər var ki, deyirsən, bu rəhbər şəxsin xüsusiyyətidir. Yəni, özün belə aparır. Və çox vaxt insanlar görürəm, hətta gələndə deyir ki, tutaq ki, çıxdım o işdən, dedim, rəhbərə görə dəyişim, başqa bir yerə gedim və getdim eyni bir tutaq ki, insanla rastlaşdım. Çünki bəzən xüsusiyyətlər özləri də o təşkilatı sosializasiya zamanı rəhbərə lazımdır götürmək. Məsəl üçün, həddən artıq çox tutaq ki, yumuşaq olan bir rəhbər, doğrulu bir rəhbər olmuraq. Təsəvvür edin, hər bir insan istifadə edir. Biz müəllim var, ona həmişə diqqət edirəm. Məsəl üçün, uşaqlar qalxır, hər dəfə 5-10 dəqiqə gecikir. Mənim deyirəm, heç nə olmaz, atırın, 15 dəqiqə olar çürəyəcəyin. Yəni, uşaq tələbələrin gözündə, aferin, nə gözəl müəllimdir, şərait yardır.
Bir gün yoxlama gedir, dil almış, deyəcək bufetdə yemək gedir. Deyirlər, müəllimliyi haqqında ustabı oxumusunuz, siz jurnal neçə dəqiqdən sonra doldurmalısınız. Yəni, faktik olası ərbəyi götürdü, işçi oldu, tutaq göz sahəsini uğursun. Nəyə görə? Çünki həddən artıq çox yumuşaq yanaşdı. Yəni, yetəri qədər də yumuşaq da yanaşıb, hər şey okey, okey olacaq da, həmin o rəhbər elə özü-özünə ziyan gətirə bilər bir rəhbər vəzifəsində və ya sonunda heç o kollektivi qəbul etməyəcək. Çünki onun seçdiyi lider, daxili lider fərqlidir. Bunu da biz baxdıq. Sonra liderlər riskə meyilli olur. Ümumiyyətcə, risk etməyi və riskin sayəsində nəticə qazanmağı meyilli olurlar. Müdirlər isə çalışırlar risk minimallaşsın. Pragmatik olurlar. İstəyirlər biraz planlı şəkildə olsun. Əslində, liderdə də var o, amma ki, rəhbərin vəzifəsi oldu ki, hər şey qaydası ilə geçsin. Məsəl üçün, heç kim gecikməsin. Aylıq hesabat belə olsun, illik belə və s. Bir dəqiqə görüm, çatımızda nə var? Tural Salmanov soruşur ki, liderliyin anadan gəlmə, yaxud sonradan qazanılması ilə bağlı müxtəlif yanaşmalar var. Sizin bu barədə fikriniz nədir? Tural bəy, yaxşı sualdır. Bilməyəm, ola bilər sonradan qoşulmuşsunuz. Əslində, bunu əvvəldən mən fikrimi bildirdim buna. Liderlik xüsusiyyətləri, özüm kognitiv behavioral psixoterapevtəm. Və hardasa davranış psixoterapiyasına çox yaxınam. Ona görə mənim fikrimcə liderlik xüsusiyyətlərini və eləcə də sizin bura qatılmanızla onu demək olar ki, artırmaq xüsusiyyətləri inkişaf etdirmək olur. Anadan gəlmə olan nədir? Anadan gəlmə xüsusiyyətləri də var. Məsəl üçün, temperament. Temperamenti biz əldə etmirik, bu anadan gəlir. İnsan xalerikdir, sanguinikdir, flegmatikdir, melanxolikdir. Bu sonradan, anadan gəlir. Və ya xarizma, xarizmatika. Olur, indi onun da kursları var, ən çox ABŞ-da, Qərbi Avropada yayılıb, yəni xarizma akademiyası, xarizmatik görsən, nəm xarizmatik ol və s. Nəm hətta insanlar gözəllik, operasiyalarını və s. gedirlər. Amma ki, bu bəzi bir şeylər var ki, nə qədər insan dəyişsə də onun daxilində olmalıdır. Bu fikirdən mən razıyam. Amma ki, ümumi götürsük, məsəl üçün, 30-un 70-ə, daha da o 70-i inkişaf etdirmək olur. Amma bəzi insan qəbul etmir, elə həmin o səviyyədə də qalacaq və o cəhətdən də inkişaf etməyəcək. Adi bir şey deyim. Yetərə qədər nümunə gətirirəm ki, biraz asan olsun həzm etməyə bu qədər informasiyanı. Bir dənə, harasa bir 4 il qabaq, 3 il qabaq bir tələbəm var idi. İlk kurs idi, regionlardan birindən girmişdi və nəinki regionlardan birindən girmişdi, çox özünə qapanıq bir xanım idi. Heç kimlə danışmırdı, qrup belə yaxın oturanda o xanım gedib ən sonda otururdu. Yəni, dərhal çox olub belə qruplar, sadəcə o nümunə deyim. Dərhal bildirirdi ki, mən bu qrupla yola getirəm, məndə alınmır. İndi mən onlar başqa ixtisas oxuyurdular, psixologiya yalnız bir semestr olaraq tədris etdim. Çalışdım bu bir semestr ərzində o xanımı da qatım belə deyək o qrupa və yetəyə qədər də alınırdı yavaş-yavaş və hiss etdim artıq orada test tapşırıqlarında seminarı necə çıxıb lövhədən cavab verirdi, testləri necə qabaq partada özüm hazır olunansa otuşdururdum, otura bilirdi yanında xanım otura bilirdi sonradan dekabr ayına yaxın məsəl üçün bir qrup yoldaşı oğlanı otuşdururdum yəni bunlardan keçdi. Amma onu etməsə də elə biləcəyi də heç bacarmam. Sözümü nəyə gətirəm? Bu arada ikinci kurs idi və bir də mən onlardan dördüncü kursun sonunda pedagoji praktikalarında psixologiya üzrə müəllimləri oldum. O xanımı gördüm. Demirəm olub ünsiyyətçinin tam belə deyim fərqli növü, amma yetəri qədər fərq var idi. Bu insan üzərində də işləyib, sonradan maraqlandım, bəzi kurslara gedib, eləyib. Yəni, fərq oldu və faktiki olaraq kiçik bir eksperiment, 3 illik eksperiment üzərində deyə bilərik ki, bir insan, burada əslində kommunikativ bacarıqları idi, ünsiyyət bacarıqları.
Ama liderin de esas xüsusiyyətlərindən biri kommunikasiyadır. Ona görə sizin sualınıza cavab vermiş olduq ki, insan inkişaf etdirə bilir. Ama bəzi şeylər var, doğrudan da anadan gəlmə olur. Mütləq deyil ki, bütün liderlər xarizmatika sahib olsun. Yaxşı, buracan yəqin hər kəsə aydındır. Demək, biz belə eləyək gənclər. Biraz da bir 10 dəqiqəyə yaxın təqribən biz keçəcəyik. Ondan sonra isə fasilə verəcəyik. Başa düşürəm burada ətalət hissi, yetəri qədər çox oturmaq bir yerdə və s. Və o cəhətdən də biz təqribən yarım saatə yaxın fasiləmiz olacaq. Ondan sonra isə davam edəcəyik. Davam edəndə isə həmin qaldığımız yerdən davam edəcəyik və çalışacaq bugünkü mövzuları tamamlayaq. Yenə də deyirəm, sual oldu və s. çəkinməyin. Mən bir psixologam və təlimçidən əlavə olaraq istəyirəm ki, hər bir şəxsin özünü ən azı sualı varsa özünü təsdiq etmək üçün ən azı burada neçə nəfəri verir, 15-16 nəfər içində həm səsləndirsin, həm cavabını alsın, həm də ki, son düşünməsin ki, belə bir təlimə qatılmışdım, psixolog var idi, kəş bu sualı verərdim. Şərait var. Aha, İlkin bəy, açdınız siz mikrofonu və görüntünü. Aferin, çox gözəl var, görüntüyü də açırsınız. Mən əslən bəyənirəm belə davranışı. Çox gözəl, buyurun. Mənə nə maraqlıdır? Bax, bəzən olur ki, rəhbər şəxsin, lider şəxsin tabiçiliyində yaşca ondan çox-çox böyük bir insanlar olur. Bəli, bəli. Və təcrübə baxımından da həmin şəxslər sizdən bir çox illər öndə olublar, başlayıb bəli, həmin sahəyə. Amma ki, peşəkarlıq baxımından və yeni biliklər baxımından, müasirlik baxımından siz onlardan qat-qat öndəsiniz. Amma o şəxslər onu öz qürurlarına sindirib onu qəbul edə bilmirlər deyə. Bəzən çalışırlar, xüsusən vurğuluyorlar ki, hə, mən 20 il, 30 il bu sahədə çalışıram, belə-elə. Yəni, bu tipli şeyləri daha çox qabağa çəkirlər. Bəli, bəli. Bu cür situasiyalarla siz qarşılaşmışsınızmı və bu cür situasiyalarda neynəmək lazımdır? Yetəri qədər, mən 10 ilə yaxın dəyəmdə təlimlər deyirəm və yetəri qədər təşkilatlar, qurumlarla, insanlarla rastlaşıram. Eləcə də yəni psixoloji yardım. Sadəcə bir sual vermək istəyirəm. Siz hal-hazırda çalışırsınız, yoxsa tələbəs? Yox, çalışıram. Çalışırsınız. Amma ki, yəqin özünüz o tələbə olmuşsa, düzdür mü? Bəli, bəli. O tələbə dövründə yanınızda da olur da bir müəllim. Nəsə deyirdiniz, nə sübut etmək? Deyir, nə danışırsan? Mən professoram, yəni bunu ilə nöqtəsini qoyurdu da. Yəni, sənə elə bir sualım keçə bilməz. Yəni, bəzi insanlarda belə düşüncə var ki, mənim təcrübəm, nə bilim, hansısa bir elmi adım daha yüksəkdirsə, daha məndən aşağı olanlar heç bir söz haqqı deyə bilməz. Eyni şeydə də müdürü strategiyasıda. Onu bir lider olsa, bir ən azı insanı şəxsiyyət kimi qəbul edən insan tez bazar elə bağlamaq istəməz ki, öz statusumu, pozisiyamı ortaya gətirim və problemlər yaşasın. Bəzi olur hər bir şeydə, yəni kafedralarda olur, məsələn, gənc müəllim gəldi, qəbul etmirlər, onun gətirdiyi yenilikləri qəbul etmirlər. Məsəl üçün, mən auditoriya proyektorla istəyirdim və tapa bilmirdim. Bir il əziyyət çəkdi, amma sonra... Bəli? Siz harada dərs deyirsiniz? Mənki universitetdə, əsas Bakı Dövlət Universitetində, sosial və pedagoji psixologiya kafedrası. Ya ona görə bəzi şeylər olur, insan çətinliklərlə rastlaşır və əgər o zamanda pes eləyib, hə, bulan ustayı çoxdur, məndən yaxşı biləcək və s. belə deyib də geri çəkilirsə, o nailiyyəti olmur. Amma mən tərəfdarı deyiləm ki, burada konflikt situasiyası yaranmalıdır. Sadəcə insan özü üçün qərarlarını verib, öz yolunu getməlidir. O insanlar onun üçün burada mani olmamalıdır. Ha, bildim. Yo, o yaşlı insanları biraz başa salmaq çox çətin olur. Onlar, nə bilim, bilmirəm. Qəsli olaraq mı, yoxsa nədirsə, yoxsa yaşlıdırlar mı deyə, orada yaşdan gələn bir psixoloji bir şeydir mi bu? Bunu belə deyərdim də, mən də işləyirəm, olur yaşlı patientlər olur, gənclər olur və s. Tam da bununla bağlamazdım, amma ümumiyyətcə insanlara təsirlə bağlayardım və təhsilin təsiri ilə
Daha çox yəni Sovet təhsilində və s. marksizmə və s. meyl verilirdi. Hətta psixologiya o yöntəmdə yəni keçirilirdi. Belə deyə bizim tanıdığımız sosial psixologiya da o dövrün sosial psixologiyası sonradan tanımağa başladı. O biraz tam fərqli bir şey idi. Və ümumiyyətlə psixologiya burjuaziya elmi sayırdılar. Bunu elmi saymağına baxmayaraq yalnız və yalnız xüsusi orqan belə deyə əməkdaşlarına keçirilirdi. Ona görə də hardasa elə insanlar qəbul edib, davam edir. Yəni də istədiyi təqdirdə, amma görür ki, bəzi olur insan yaşına heç bir əlaqəsi yoxdur. Konstruktiv yanaşır və hətta sizdən bilgiləri öyrənə bilər, yardıma gələ bilər. Yəni ona görə, fikrimə görə hər kəs olmasa, amma ümumi razıyam ki, bəzi insanlarda olur. Öz statusundan, səviyyəsindən, yaşına istifadə edərək, işte, budur, işte, səhə qəbul etməm o şey. Bu sosial psixologiya deyəndə nəsə nədənsə bilmirəm hardasa oxumuşam yoxsa nəsə ağlıma Emil Durkheim ağlıma gəldi Alman Alman. Yaxşıdır. Əslində siz hansı ixtisası bitirmisiniz? Mən beynəlxalq münasibətləri oxumuşam. Dövlət idarəçiliyi. Dövlət idarəçiliyi. Bildim. Daha sonra da Xəzərdə master eləmişəm o sahə üzrə. Çox yaxşı, çox gözəl. Əslində yox Emil Durkheim fransızdır. Tam da fransız deyil, o da Yahudi əsillidir. Amma yenə də Emil Durkheim sosiologiyanın, bizə psixologiyanın belə deyək, əmsi oğlu olan sosiologiyanın banisi hesab olunur. Auguste Comte yaradıcısı, amma ki daha çox kitablar, elmi əsərlər Emil Durkheim tərəfindən də. Hətta onun bir kitabı var, biraz revolusiyalara aiddir, biraz ağır kitabdır, amma maraqlı olsa oxuya bilərsiniz. Adı biraz qəribədir, Suicid. Amma ki orada revolusiyalar suicid yani özünə qəsd suicid bəli çox təsirli kitablar sadəcə o daha məşhurdur və orada həmin o revolusiya dövrü insana necə təsir edir nədən psixoloji olaraq bəzi insanlar hazır olmur və nə kimi fəsallar törəyir onları baxır Kant nə ibarət idi Kant ya Emmanuel Kant deyil Auguste Comte Aha, bildim. Kontdur, bəli. O əsl fransızdan. Aha, ilkin bəli, sizi başa düşdüm. Həbibə Murad, sizdə də əl görürəm. Buyurun, xanım. İstəsə, siz də kamera açın. Görürüz, bəli, ilkin bəli açır, görürük. İnteraksiya baş verir, çür problem olur. Aydın da, salam, hər vaxtınız xeyirli olsun. Mən hoş kameranı gəlin. Üzürlü sayın ki, aça bilməyəcəm. Ancaq gəlin bu... səfər çıxarsan. İnşallah. İki sualım var. Biri motivasiya, digəri isə liderliyə aiddir. Birinci sualdan başlayım. Siz ikisini də verin. Sadəcə motivasiya ilə toxunmamışıq, amma çalışıb cavab verəlim. Aha, yaxşı. Bir iş düşünün ki, onu etmək məcburiyyətindəyik, ancaq ona etməyə heç bir yəni, həvəsimiz yoxdur. Yəni, bu işi etmək məcburiyyətindəyik və bu istiqamətdə motivasiyamızı necə qaldırmalıyıq? Yəni, psixologiyamızı necə yönləndirməliyik? İkinci sualım isə liderlikdir. Bir situasiya fikirləşin ki, o situasiyaya sizə bir rəhbərlik tapşırılıb və ancaq sizdə rəhbərlik edə biləcək qabiliyyət yoxdur. Yəni, liderlik bacarıqları yoxdur ki, həmin situasiyada necə bir adım atmaq olar? Aha, gəlin ikincidən başlayayım cavablandırmaq, çünki bu mövzu artıq üzrə bizə yaxındır, saat yarıma yaxındır danışırıq. Harca bu da cavablandıraq, sonra fasilə verərik bir yarım saatlik, iki dənə sualınıza cavab verəcəm. Ondan sonra isə davam edərik, istirahat götürərik. Deməli, liderliyi dediniz insana hansısa bir rəhbər, vəzifə və rəhbər bir situasiya düşüb, amma liderliyi xüsusiyyətlərini necə göstərsin? Aha, çox gözəl. Faktiki olaraq həmin o insan üçün və sizin üçün praktik bir ortam verilir. Hansında ki, siz özünüzü psixoloji cəhətdən təsdiq edə bilərsiniz. Orada hansısa bir xüsusiyyətiniz yoxdursa və kimdəsə yoxdursa, həmin o ortamda da elə inkişaf etdirməlidir. Məsəl üçün, hər bir şəxslə maraqlanmaq, koordinasiya bölgüsü, məsəl üçün, ümumi bir layihədə iş var və burada 10 nəfərik. Bölgə aparırıq. Birinə deyirsən, tutaq ki, bunu edərsən. Deyir, yoxa, mən bunu istəmirəm. Gedin ona bir kompromisa. Yaxşı, bu işi dəyişək, məsəl üçün, X-lə. A, B-lə dəyişsin. Qoyun, biraz özləri ilə dəyişdikcə də özlərində məni qəbul edirlər. Bu lider tutaq ki, mənimlə
kontakta girir fikri yaransın. Ne kadar çok psixoloji baxımından o atmosferi yaradacaqsa, o kadar da çok sizde olacak. Bir de bunu vurgulayayım ki, siz liderlik bacarıqlarınız yoxdursa belə o vəzifəni üzərinizə götürməkdən qorxmayın. Çünki orada siz onlara nəyisə inkişaf etdirə bilərsiniz. Amma onu etmədikcə siz heç vaxt o fikrə gələ bilməyəcəksiniz. Və bir də bu cümləyə nə istəyirəm, fikrimi sonlandırım. Ən böyük riski risk etmək nedir? Həqiqətən də risk etməsiniz, heç vaxt başa düşməyəcəksiniz. Alınır, alınır. Ona görə də risk edərək o bacarıqlarınızı inkişaf etdirin. Birinci sualınız gəlin xatırlayaq. Dediniz, motivasiya ilə bağlıdır. Bir insan nəsə iş görməlidir və bu işi özünün necə motivasiya etsin. Həvəs yoxdur. Həvəs yoxdur. Baxın, bu biraz çox dərin cavab verməyəcəm. Çünki bunu biz motivasiyada çox dərin sizinlə baxacaq. Amma çalışın cavablandırın. Deməli, motivasiya elə bir şeydir. Motivasiya ümumiyyətlə latın sözüdür. Movere. Movere de yazılır. Movere. Yəni, hərəkət etmək. Hərəkətlilik. Adı görsəniz də, yəni, hərəkət etmək lazımdır. Və bu hərəkətli bəzən bizdə həvəs olmur və s. Bu da prioritetlərlə bağlıdır. Üstünlüklərimiz. Orada indi sizinlə çalışıb baxacam o matrisa və s. Məsəl üçün, bölgə aparılıb sizdə A bölümündə vacib və təxirə salınmaz. Elə bir şeylər düşüb keçsə lazım deyil. Bu A-ya gəlib düşməlidir, bu D-dədir. Nə lazımdır, nə də vaxtımı buna tərk etmək. Və ona görə sizə hər dəfə o gələndə dirsi yox istəmir. Və siz çox güman həyatınızda xronoqraflar yetəri qədərdir. Yəni, vaxtınızı boş şeyə alanlar. İnsan deyir, yo, məndə xronoqrafına gəzir. Amma adı var bildiriş, telefon, bildiriş gəlir. Bir insan var, tutaq ki, baxır, deyir, mənim işim var. Bitirim, sonra qayıdacağım. O birisi, yaxaya girdim, görüm nə yazıb. Hə, getdi, 2 saat getdi Instagramda. Hə, yaxşı qoyum qırağa. Yəni, belə havada o mahnı yaxşıdır. Qoşdu o mahnı, bir 10 dənə mahnı oturub qulağısdı, qəmgin oldu, biraz da dərin hisslərə qapandı, zaman dedi, yox, oxuma. Ona görə də həmin o xronograf doldu, vaxtı boş şeyə tərk etməsi. Hərbə xanım, cümay edirəm, suallarınıza cavabladım. Təşəkkür edirəm, minnətdarım. Buyurun, amma gedişatda yenə də deyirəm, necə özümüzü motivasiya eləyək, necə motivasiyamızı və liderlik bacarılarımızı artıraq, bunlara toxunacaq. Ləman xanım, sizə əl görürəm. Əslində, görürüz, qrup belə boş otura bilərdi, amma yavaş-yavaş aktivliyi olur. Və bəzi təlimçilər də var, aktivliyidən çəkinir, deyir, yəni, keçim, tez bazar geçsin. Mən əksini istəyirəm, interaktiv olsun, sual verin, cavablayım. Çünki mövzumuz budur, sahəmiz budur. Bəli, buyurun Ləman xanım, xoş gördün. Axşamınız xeyir, xoş gördün. Mən məsləhət almaq istərdim sizdən. Bəzən elə ümidlər olur ki, özümü orada lider kimi hiss eləyirəm və bu mənə çox xoş gəlir həqiqətən. Bir müddət bu belə davam edir. Kiməsə kömək etmək, kiməsə dəstək olmaq. Ancaq birdən-birə hər şey dayanır mənim üçün. Sonra heç kimi kömək etmək istəmirəm. Kimsə mənə nəsə sual verəndə cavablandırmaq istəmirəm. Bunu nə ilə əlaqələndirəcəyim də bilmirəm. Ona görə sizdən məsləhət almaq istədim. Burada yəni motivasiyanın düzgün bölünməməsindən ola bilər və ola bilər ki, siz situativ lider daha çox olur. Məsələn, hansısa situasiyalarda lider olub da, sonradan o məsuliyyət sizi yorur. Ona görə onu öz üzərinizdən atmaq istəyirsiniz. Ona görə də bölgələrdə də baxdıq situativ lider olanlar. Məsələn, kiməsə kömək etdim, gəldik, kimisə keçirdim yolda, nə sumkasını qaldırdım. Şu, mən daha bu etmək istəmirəm. Yəni, situasiya yarandı, etdim, şu, bitdi. Ya o cəhətdən o da ola bilər. Bu üçün əslində yaxşı elə düzgün psixoloji diaqnostikadan testdən keçəndə bunu demək olar. Bir də motivasiya düzgün olmayanda. Bağlılıq yoxdur da. Tutaq ki, istəyirəm, amma niyə istəyirəm? Bağlılıq etməsən də olar da. Nəyimə lazımdır? Ya B alacam, ya A alacam. Məsələn, onda diplomdur da. Ya motivasiya yoxdur ki, A alın. Məsəl üçün, alsam motivasiyam odur ki, Qərbi Avropa ölkələrinin bir çox şeylərinə, məsəl üçün, həmin o balın orta balından girə bilərəm. Yəni, düzgün motivasiyamız da olmalıdır. Bu da müzakirə edici narət olmuyor motivasiya? Yəqin ya çox üçüncü görüşümüzdə. Buyurun. Çox sağ olun. Teşəkkür.
Dəyməz, xoşdur. Gənclər, belə eləyək onda. Biz, yan görüm, çatda da bir sualımız var. Hə, baxan, bu siz yazmışdınız. Salam ki, sualım var. Hal-hazırda başa düşürəm. Mən də bir yerdə, bir saat 40 dəqiqədə oturmuşuq, danışırıq. Hal-hazırda bir yarım saatlik fasilə, belə 25 dəqiqəlik fasilə veririk. Yəni, çalışın, bu başdan deyirəm, zəhmət olsa hər kəs eşitsin. Çalışın, çıxmayın. İstəyirsiniz, səsi görüntü indi kimdə açıldısa bağlayın. Varsa biraz istirahat edin, bir çay için nəfəs alın. Ondan sonra qayıdaq. Nəyə görə nəfəs alın deyirəm? Ümumiyyətcə, insan bir fəaliyyətlə məşğul olunda ən azı bir saatdan bir, ən azı otağın havalanmasın və ya özü dərindən nəfəs almalıdır. O, stres əlamətini aşağı salır. Oldu. Onda Mirəli müəllim fasilə verək mi? Hə, yaxşı olar. Bir məsələ xatırladım. Fasilə müddətində proqramdan çıxmaya ehtiyac yoxdur. Yəni, bu ödənişli bir proqramdır. Ona görə xahiş edirəm, proqramda qalın və təxminən bir 7.40-dır, bir 9-10 dəqiqə çox xahiş edirəm, yenidən biz təlimə qoşulaq. Hələ isə yarım saat müddətində biz çıxaq fasiləyə. Bəli, bəli. Yarım saatlik fasiləyə çıxırıq, 20-10-da gələcək, zəhmət onsuz gecikməyək, çünki ondan sonra da vaxtımız çox olmayacaq. Bir də prezentasiyaları mən geniş hazırlayıram. Birdən narahat olmayın ki, tutaq ki, nəyəsi çatdırmarıq eləməliyik. Onlar mütləq şəkildə digər prezentasiyalarda yansı alacağım. Hər birinin sizindən baxmış olacaq. Oldu, indi fasiləyə çıxa bilərik. İstirahat eləyə, görüşərik yarım saatdan sonra.
Bir daha hoş gördük. Güman edirəm hər kəs qoşuldu və yavaş yavaş artıq davam edə bilərik. Deməli, biz qaldıq mövzuda, yəni siz suallarınızı verdiniz. Əslində, çox yaxşı edə də lazımdır. Yəni, suallarınız oldu, orada əl işarəsi və çatımızda qeyd edə bilərsiniz. Böyük məmnunluqla cavablandıraram. İndi davam edək mövzumuzu və nə qədər vaxtımız varsa çalışaq bugünkü əhatə edən mövzuları bitirək və növbəti dəfədə qeyd etdiyim kimi, indi motivasiyadan da suallar oldu. Cavablandırdım, amma motivasiyanı daha çox çox güman növbəti görüşümüzün sonunda və üçüncü görüşdə başlayacaq və elə liderlik xüsusiyyətləri ilə ümumi motivasiyada testlər və s. və onların korrelasiyası bağlılığı biz edəcəyik üçüncü, dördüncü görüşlər arası. İndi devam edirik. Bir dəqiqə. Yəni də bu üslubda qoşdum, çünki digər növdə açanda tam açılmırdı bəzilərinizdə. Ona görə güman edirəm, hər kəs də görsətdi, düzdür mü? Problem görsənir. Görsən əlməlim, hər şey haqqasındadır. Ha, şu, əla. Bunda çox gözəl, biz davam edə bilərik. Biz burada liderlə rəhbərin fərqlərinə artıq baxmağa başlamışdıq və ümumiyyətcə, nümunələrdə və gedişatda biz onlara yetəri qədər çox baxmışıq və burada prezentasiyada da daha geniş nümunələrin belə deyək baxırıq. Bunları biz bitirdik sizinlə səhv etmirəmsə biz aha, növbəti fərqlərə baxaq. Liderlər və müdürün və rəhbərin əsas fərqləri. Liderlər uzun müddətli olur, müdürlər isə qısa müddətli, yəni düşünürlər. Nəinki düşünmələri bu vəzifə də ola bilər. Liderlər bu hər bir situasiyada istəyir psixoloji və istəyir həmin o qrupun psixoemosional strukturuna uyğun olaraq çox uzun müddət lider olaraq qala bilərlər. Amma rəhbər şəxsin və müdürün hansısa bir məhdudiyyəti olur, hansısa bir müddətli ola bilər. Eyniliklə də lider də öz qrupun komandasını və s. dəyişə bilər, amma ki, əmin əlaqələr çox vaxtı liderdə daha yüksək olur o emosional bağlar. Liderlər bunu dedik, uzun müddətli, müdürlər isə liderlər münasibət, müdürlər isə sistem qururlar. Əslində deyə bilərsiniz, bəli, yəni sistem daha önəmlidir bizim üçün. Razıyam, sistem önəmlidir, amma ki, o sistemdəki düzgün münasibət olmayacaq, orada yəni effektivliyimiz çox aşağı dərəcədə olacaq və bunu biz şəxsi inkişafda da nəzərdə tutmalıyıq. Hər hansı bir nailiyyətimiz və məqsədlərimizə çatmaq istəyiriksə, mütləq şəkildə orada interaksiya olmalıdır, münasibətlərimiz olmalıdır, bir-birimizdən nələrsə sosial müstəvidə götürüb verməliyik. Və bununla bağlı bir maraqlı eksperiment də var. Onu praktik hissədə çox güman gələn dəfə mən sizinlə baxacağım. Çox geniş bir eksperimentdir. Nəyə görə, məsəl üçün, sistemdə yox, məhz münasibətlər belə qabarıq şəkildə önə gətirilir və 21-ci əsrin istər əksər psixoloji və menecment üzərində aparılan təhqiqatlarında artıq psixoloji meyarlar daha önə çəkilir. Nəinki rəhbər şəxsin xüsusiyyətləri və ona görə də liderin araşdırılması ilə Kurt Levy-dən başlayaraq üzü bu yana 70 ildən çox vaxtdır ki, aktuallığın heç itirmir. Liderlər, yəni bu bayaq da nümunələrdə gətirdim. Coachluq burada haradasa himayə göstərən bir şəxs kimi yanınızda da nümunələrdə göstərdim. Məsəl üçün, adı bir problem yaşanarsa və bir icazə alınarsa, ora müdür vəzifəsində və rəhbər vəzifəsində olan şəxs necə yanaşır və lider necə yanaşır. Adətdə ki, başım ağrıyırsa, bugün iş planın yerinə yetirə bilmirəm, getməliyəm evə, ta ki 6-7 saat qabaq. Müdür necə yanaşdı, lider necə yanaşdı, bunu geniş sizinlə müzakirə etdiyi bir daha qayıtmıram. Liderlərin belə deyə fanatları, belə deyə azarkeşləri, müdürlərin isə işçiləri olur. Çünki liderlər özləri də hər hansı bir xüsusiyyətlərə malik olurlarsa, onların da az çox rəqabəti
belə deyək, udmaq və onunla yanaşı mərkəzdə qalmaq hissləri, belə deyim, ehtiyacları olur. Biraz bəzi olur, bəzi liderlərdə bu biraz egocentrizmə çevrilmiş olur, amma narsisizmdən çox vaxt söhbət gedmir, çünki bu artıq bir sindromdur. Yenə də bu tələbatlar da elə çox vaxt onları irəli çəkir. Bəzən o tələbat olmayanda insan çox da irəli gedə bilmir. Bunu hətta Abraham Maslow bilməmişdimiz və yox, onun ehtiyaclar piramidası var, onun bir gözəl kəlamı var. Deyir ki, sən mənə ehtiyaclarını denən, mən deyim, sən məqsədin nədir? İstəyin nədir? Kim olmaq istəyirsən? Beyinli ilə də burada onu tapırıq. Keçirik növbəti slayda. Yenə də bayaq dediyim kimi, o istirahatdan sonra ola bilər bəziləriniz. Daha çox rahat oldunuz. Yenə də sual vermək istədiniz, əl işarəsi və chat aktivdir. Əli bəy. Görə çəkinməyin. Fəli, kim idi? Mən idim ilkin. Bircə dəqiqə. Aha, buyurun. Bu Maslow'un Hierarchy of Needs var. O barədə dəqiq məlumatınız var. Mən o barədə oxumuşam, prost çoxdan oxumuşdum. Yadımdan biraz çıxıb. Orada səhvələmirəmsə nərdivandan söhbət gedir. Siz Maslow piramidasını deyil, onu dedim də. Birinci 5 etapda olub, amma ki onu biz toxumadıq. Hə, onu deyəsən demişdiniz. Onun buraya bizim məsələn mövzuya aidiyyəti nə idi? Mövzumuza aidiyyəti piramidanın yox, amma Maslow'un deyimi var idi ki, məsəl üçün ehtiyaclarınızı deyin və məqsədinizi və hansı bir nailiyyətlər əldə etmək istəyirsə onu deyə. Və burada da var idi, lider azərkeşlərin, müdirlərin isə işçiləri olur və liderlərin tələbatından bu mövzuya gəldi ki, yəni liderlərdə daha çox centrda qalmaq, diqqət cəlb etmək və hardasa öz sistemlə yanaşı öz ehtiyaclarını da ödəmək istəyirlər və əvvəlində elə təlimin danışmış olduğu vaxt ki, tutaq ki, liderdə elə sırf komandanın işi irəli geçsin deyəni ortaya gəlmir. Onun həm də öz məqsədləri də olur və çalışır ki, o məqsədlərinə komandanın əli ilə irəli gəlsin. Bu cəhətdən də hardasa məqsəd tələbatlarına uyğun olaraq məqsədlərin ödənmiş olur. Oldu, çox sağ olun. Aha, buyurun. Keçirik növbətli slayda. Və burada yaranma səbəbləri, nəyin yaranma səbəbləri? Əslində, çoxdur faktorlar burada daha çox yaranması, çünki biz əvvəldən dedik ki, bəzi xüsusiyyətlər var, məsəl üçün xarizmadır, temperamentdan gəlmə olur və liderlik qabiliyyəti xüsusiyyətləri uzun müddət, ardıca 19-cu əsrəcə anadan gəlmə bir xüsusiyyətlər kimi baxılırdı. Lakin artıq sonradan davranış nəzəriyyəsi psixologiyada inkişaf etdikcə və menecmentə də keçid edəndən sonra artıq bu artırmaq, inkişaf etdirmək olar deyə fikrinə gəlinib və ona görə də ən effektiv burada yol sosial psixoloji treyning sayılır, hansı ki, elə keçdiyimiz odur. Və bir də bunu vurgulamaq istəyərdim ki, yaranma səbəbləri, yəni bunun ardıca inkişaf etməsini nəzərdə tutmuşam burada. Yəni subyektiv, burada şəxsi keyfiyyətlər, bu şəxsi keyfiyyətlər ayrı da nəzəriyyə var. Hansı ki, şəxsi keyfiyyətlər nəzəriyyəsi gələndən sonra elə həmin o anabətindən gələn o keyfiyyətlər fikri belə deyə qaldı geridə. Hansı ki, uzun müddət hatta Plutarxdan, Plutondan üzü bu yana dominant teoriya idi liderliyə yanaşmada. Obyektiv situativ faktorlar bayaq, yəni xanım da öz situasiyasından dedi, yəni bəzən olur, liderlik göstərirəm, bəzən isə heç cür həvəsim olmur. Orada dediyim düzgün motivasiyanın qurulmaması, prioritetlərin bölgüsü düz aparılmaması, onunla yanaşı da situativ lider olmalı, tutaq ki, üstün bilir. Hansısa bir situasiyada lider olur, ondan sonra onun tələbatı tutaq ki, ödəndikdən sonra ki, məsələ, empatik hisslərini qarşılayaraq yardım edəndən sonra artıq o liderliyi, belə deyək ki, daşımaq istəmir özü ilə. Buna da onsuz da biz qayıdacaq, ayrıca faktorları nəzər yetirəndə. Keçid edirik növbəti slayda.
seanslardan sonra təlimə keçdim. Hələ seans demək istəyirdim. Deməli, 20-ci əsrin ortalığında, yəni nəzəriyyələrdən artıq 40-cı ildən müharibə dövründə aslında təzə-təzə inkişafı başlamışdı, lakin 2-ci dünya müharibəsi bir çox elmin inkişafını saxladığı kimi eləcə də psixologiyanın, sonra təşkilatı psixologiyanın yaranmasını biraz ertəliyir və eləliklə 1950-ci iləcən burada liderlik başlayır, belə deyək, yeni, o problemə yeni yanaşma ortaya gəlir. Və artıq burada keyfiyyətlər qabarıq formada üstünlüyü təşkil edir və həmin o keyfiyyətlərin kimdə, hansı səviyyədə olması ölçülməsi, ona görə bilavasitə psixoloji təyiqatlarının inkişafı başlayır o dövrdə, ayrıca bölgə aparılır, yəni Alman məktəbi, ABŞ məktəbi, indi refleksologiyayla başlayanda Sovet məktəbi və s. var idi, sonradan artıq dayandırılır bu cür təyiqatlar və fərqli təyiqatlara artıq post-sovet dövründə aparılır. Ondan qabaqda əslində fəaliyyət nəzəriyyəsi nümayəndələri, istər Vygotsky olsun, Luria olsun, Galperski olsun, yəni bunlar yetəri qədər təyiqatlar apardı. Sonradan isə siyasi fikirlərə görə artıq onlar dayandırılır. Yəni artıq bu nəzəriyyə görə insanın şəxsi keyfiyyətləri, liderlik keyfiyyətləri kimi baxılmağa başlayır və hansısa bir keyfiyyətin dominant olması və onun bir müddətdən sonra inkişaf etməsinin tərəfdarı olanlar yetəri qədər olur və həqiqətən də artıq metodoloji yolundan bunun təsdiqin göstərirlər. Orada başqa bir məktəb, psixanalitik məktəb biraz başqa cür düşünür, Macar məktəbi və s. Onlar bizim hal-hazırda mövzumuz deyil. Liderlərdə xas olan keyfiyyətlərin axtarışı, yəni bayaqdan dedim, əsrlər boyu olur. Platon, Plutarxa kimi, yəni o vaxtdan filosoflar liderlərdə hansı xüsusiyyətlər olmalıdır ki, o lider ola bilsin deyəni araşdırmalar aparırdılar öz aralarında, belə deyək, söhbətlər. Və nəticəyə gəlmişdilər o vaxtdan ki, bayağı vurguladığım kimi, bu anadan gəlmə xüsusiyyətlər olmalıdır. Və 19-cu əsrcəndə bu belə baxılırdı və lider deyəndə artıq insanın hardasa inkişaf yoluna baxılırdı ki, uşaqdan necə olub, tutaq ki, hansısa bir uşaq bağça kollektivində özünü necə aparır və artıq o vaxtlarda deyə bilərlər, bu uşaqdan lider olur və ya olmaz. Amma indi, yəni bayaq da dediyim kimi, liderlik məktəbləri açılır, bir çox dövlət siyasət proqramlarına, hətta artıq SNQ-də də ölkələrin adlarını da çəkdim, bir çoxları dövlət səviyyəsində bunu gənclərə aşılır, yəni ki, qoy keçirilsin. Nəyə görə? Çünki hansı bir istedadı və s. ola bilər, amma düzgün formada inkişaf etdirməyəndə və hansı bir əngəllər olanda onu normal şəkildə ortaya gətirib çıxarda bilmir. Amma liderlik və ya digər ünsiyyət potensialı kommunikasiya bacarıqları yüksək olanda istədiyi məqsədlərə çata bilir. Yəni artıq psixoloji məqamları daha üstün sayılırlar və həqiqətən bilmirəm nə qədər aranızda son təyiqatlarla və s. maraqlanan var, amma maraqlananda görürüz ki, hər bir təyiqatlarda artıq psixoloji aspektlər yetəri qədər vurulanır. Əlbəttə, texnoloji fənlər deyilsə. Yəni də orada da az çox olur. Deməli, son Francis Galton'ın tərəfindən tərtib edilir. O nəzəriyyə əsasındakı bayağı dediyimiz kimi bu keyfiyyətlərə söykənir və o belə deyək, nümunələr aparırdı. Tutaq ki, liderlə, rəhbərlə öz ətrafı, əlaqələri, öz nə bilim, liderin və rəhbərin qullarla rəftarı və s. və hamısında qeyd edilirdi və hətta qullar arasında qeyri-formal liderin seçilməsi, onun hansısa bir statusunun və ya sözünün keçərli olması.
Burada Cecil Rhodes'un adı qeyd etmişəm. O növbəsində hesab edirdi ki, lider istedallı insanla müvafiq təlim vasitəsilə yetişdirilə bilər. Bu da haradasa yəni, psixoloji aspekti qabardı. Yəni, psixoloji coachluq, yəni həmin o nəsihət verəcək insan düzgün onu belə deyə, mental proqramlaşdırsa, o insan lider ola bilər. Və həqiqətən özünüz də baxsınız, hər bir siyasi liderin öz şəxsi, belə deyək, psixologu da olur və üstəgəl də mentoru və ya coachu. Hansı ki ona mentor daha çox danışıq qabiliyyəti və nitq onlarla işləyirlər, amma coachlar daha çox düzgün o və psixologlar bacarıqların inkişafın belə deyək, sağlamaq üçün. Kimdə sual var? Deyəsən, Sevda xanım. Mikrofonunuz açıldı. Nə istəyəcəkdiniz? Yox, yəqin əlimiz deyil. Geçək növbəti slayda. Burada əslində bir çox nəzəriyyələr var, hansı ki bayağı da qeyd etdim. Kurt Levi və s. onları biz az çox olsa da baxmış olduq, amma növbəti dəfədə onlara bir daha qayıtmış olacaq. İcilik nəzəriyyələri yaramasından fərqli dövrlərdə və fərqli tərzdə inkişaf edir, yəni dəyişilirdi. Əsas da yəni 8, məsəl üçün son elmlərə baxanda istəyir, psixologiya olsun, istəyir, management olsun, insan resursları idarə edilməsində ortaq bir şeylərə, nəzəriyyələrə gəlir, hansı ki qəbul edilir və sosiologiyanın özündə də istifadə edilir və onları haqqında qısa məlumat qeyd etmişəm. Böyük insan, yəni bu tip nəzəriyyədə lider olmaq üçün xüsusi məqsəd və genetik meyilli nəzər tutulur. Bayaq kimsə sualda vermişdi, bununla bağlı yəni anadan gəlmə olur və ya sonradan alınan. Yəni bu nəzəriyyə görə bu insan, yəni dahi insan, böyük insan olmalıdır ki, bu xüsusiyyətləri genetik olaraq, yəni keçsin buna və bu da lider kimi özünü təsdiq etsin və yenə də deyirəm, bu daha çox 19-cu əsrəcən dominant bir teori olur. Amma ondan sonra gəlir xüsusiyyətlər teoriyası və şəxsi keyfiyyətlər. Burada yəni əsas diqqət liderliyə şərait yaradan müəyyən əlamət və keyfiyyətlərin varisliyinə verilir. Yəni ki, o keyfiyyətləri insan, məsəl üçün, kommunikasiya keyfiyyətləri yüksək olanda istər-istəməz avtomatik olaraq oradan nitq mədəniyyətdə başlayır inkişaf etmək. Çünki insan nə qədər kommunikasiyada çox olursa, istər-istəməz hətta Amerikada ən böyük akademiyalardan biri, Carnegie-in akademiyası indi bir mənalı olaraq qəbul edilmir. Bəziləri Carnegie çox da manipulyator adlandırırlar, hətta anti-Carnegie kitabı da çox məşhur olub. Lakin nə qədər də desələr də ABŞ-da ən böyük akademiyalardan və ən çox müraciət olunan bir belə deyə, ocaqlardan sayılır və o cəhətdən də insanlar gedir orada hansısa bir bacarıqları inkişaf etməsin və bu daha çox kommunikasiya, yəni ünsiyyət bacarıqları. Orada Carnegie-in öz kitabı da var, məsəl üçün bəlkə də bir çoxunuz tanışsınız, dostu necə düzgün qazanmaq lazımdır. Səhv etmirəm, Azərbaycan dilinə tərcümə olub çoxdan və orada da bəzi şeylər qeyd olunur, hansında ki, hansısa xüsusiyyətləri artırmaq üçün insanda həmin o varisliyi belə deyək, effekti və o səhvləri etməkdən çəkinməmək kimi tövsiyələr verilir. Şəraitlər, səhv salmaya bu vəziyyətlərindən, situasiyalarına. Şəraitlər liderin bu və digər davranışının səbəb olan
konkret qəbul edilmiş situasiyalara fərqlənməyə bir növ səbəb axtarılmış kimi. Yəni, şərait bu insanın ola bilər ki, bir müddət sonra da yarana bilər. Yəni, lider hansısa bir qrupda özün təsdiq etməyib də başqa bir qrupda təsdiq edə bilər. Yəni, bu mütləq deyir ki, liderlik xüsusiyyəti hansısa bir səviyyədə varsa, artıq hər bir qrupda bu ondan işləyəcək. Və ya liderlikin hansı ki biz növlərini də qeyd etmişdik, liderliyin və liderlərə də baxacaq. Kimisə sual var idi? Kimdəsə deyəsən mikrofon açıldı. Sevda xanım bir də Aslan Xudavericiyev. İstəyirsə Əhməd Onus bağlayın. Əgər sualınız varsa, bəli, buyurun. Yoxdursa sadəcə ara sıra səs gəlir. Yaxşı, sonra. Situasiyalarda burada bir ifadə var. Müxtəlif vəziyyətlər müəyyən davranışın səbəbidir. Yəni, situasiyadan asılı olaraq fərqli davranışlar sərgiləyir və orada situativ lider müəyyən olunur. Məsələn, hansısa bir hadisə baş verir, tutaq ki, də bir obyektdə yanğın baş verir və avtomatik olaraq hansısa bir lider fikirlərin, bilgilərin artıq bölüşməyə başlayır insanları idarə etməyə və o insanlar onu başlayır dinləməyə. Orada hər insan onu etsə də o alınmayacaq. O cəhətdən az çox liderlik bacarıları yüksək olmalıdır. Və ya böyük kütlələrdə bu adətən olur. Kütlə psixologiyasına toxunmuş olsaq, böyük kütlələr gedir. Tutaq ki, hansısa bir futbol klubunun olsun, kriket, rəqbi klubunun bir azərkeşləri. Sakit getdikləri halda həmin o vəziyyət tam da xaçıq bir vəziyyətdə və deviant davranışın sərgiləndiyi bir vəziyyətdə çevrilə bilər. Yəni, insanlar başlaya bilər ətrafı uçurtmağa, eləməyə. Orada kifayətdir ki, yəni də hər kəs yox, o lider, qrupun belə deyək, kütlənin lideri düzgün olmayan bir siqnal verəcək. Çünki tutaq ki, başladı nəsə maşın çevirmə, bir də görürüz ki, ətrafa artıq bir neçə şəxslər qoşulub edir və bu da dalğavari ötürülür digər şəxslərə də. Və burada da görmüş oluruq ki, vəziyyətdən də düzgün istifadə edir. No, lider məqsədi oydursa, özünə görə düzgün istifadə edir. Davranış və bayaq da vurguladığım kimi behaviorizm, behavioristik yanaşma, psixikaya diqqət göstərmədən, yəni psixika biraz ikinci yönə burada, yəni Miray müəllim, sizdədir adminlik, orada elə istəsəz birdən olur da insanın əl dəyir, açılıb eləyəndə yəni bağlaya bilirsiniz. Amma yenə də birinci hissədə daha suallar çox idi, indi hələ yoxdur. Yəni, dolu beysə axırda vaxt saxlayacağım, deyərsiniz. Behaviorizmə də əsasən burada daha önəmli botsundan gəlir, ümumiyyətcə, behaviorizm. Psixologiyada bu cərəyinin banisi o sayılır və burada daha önəmli, yəni davranış. Və davranışa görə də insanın hansı şəxsi keyfiyyətlərinin artması və ya düzgün istiqamətdə inkişaf edib lider olmasını təsdiq etməsi deməkdir. Yəni, behaviorizmə görə, həqiqətən bunu fikir verin, yəni yetəri qədər də tərəfdarları var. Və hətta mən deyərdim, psixologiyada, bəlkə də hal-hazırda, ilk yerdə yəni gedən teoriyadır və eləcə də psixoterapiya da CBT, kognitiv behavioral psixoterapiya. Yəni, burada deyir ki, hər kəs lider ola bilər. Yəni, bu da bayaq sualca vermişdi gənc iştirakçımız. Yəni, ona da yəni, cavabdır. Yəni, hər kəs ola bilər. Sadəcə düzgün istiqamətdə. Məsələn üçün olsun, elə natiqliyi bacaqlar. Bu, yəni, əzəldə olub, yəni, Sokratın dövründən, Aristotelin dövründən. Onda əgər deyərdilər ki, bu insan natiq kimi, yaratır kimi doğulur və salam olmamalı. Amma dünya üzrə elə ta qədimdən
Bolonya'nın özü ilk üniversitetten orada belə vay daha rahat hatırlıb dərsləri. Bütün belə deyə rəhbər şəxsləri o vaxtın hökmdarlarına ara hatırlıb dərslər keçirilirdi. Yaxşı deyərdilər, sən ara hatır deyilsən, sən də bu alınmayacaq və salam. Yəni keçilir, deməli sən inkişaf etdirə bilərsən o xüsusiyyəti. Sadəcə istək lazımdır orada. İstək lazım. İdarə etmə, lider və onun tabiliyində olanlar arasında münasibəti nəzərə alan növ. Bunu da bayaq vurguladıq ki, yəni lider artıq rəhbər şəxsi keçirəndə istər-istəməz onun davranışı da və s. tam da olmasa artıq dəyişilməlidir. Lider elə lider olaraq da gedib rəhbər olanda o da bir effektiv bir sistem və şəxsi inkişaf yolu olmur. Və çox vaxtda elə o da problem yaradır. Güc və təsir, yəni lider tərəfindən müəyyən bir güc və təsir üçün əsas götürülür. Yəni bu da ki, bayağı vurguladığınız kimi liderin özünün məqsədləri qrupun məqsədlərindən, komandanın məqsədlərindən daha üstün olmasıdır. Transformasiya və çevrilmə bu ardıcılarının, yəni ondan sonra gələn varis mi deyək, hərəkətlərinin düzgünlüyünə, ona itaat etməyə hazır olduğuna inandıra bilən, liderin daxili motivasiyasına əsaslanmaya riayət edir. Yəni ki, hansısa bir lider artıq belə deyək də, özü bir lider yetişdirməyə başlayır. Bu elə orta əsrlərdə də var idi. Elə uzağa getməyək, Azərbaycan tarixinə nəzər salsa, Atabəylər dövrü. Məsəl üçün, Atabəylər nə üçün idi? Yəni, bu nəyin ki o insana tutaq ki, imaya görsədirə, nəyi düzgün geyin, nəyi düzgün ara çıx. Yəni, onu psixoloji olaraq hazır edirdi. Ondan hansısa bir vasitədən düzgün bir lider yetişdirildi. Ki, hansı ki o lider sonradan gəlib taxta çıxaraq hansı bir hökuməti, dövləti idarə edə bilsin. Və Atabəylər dövründə də bu çox inkişaf etmişdi və bu sistem yetərə qədər bir müddət özünüz də görürsünüz, tarixə nəzər salsanız nailiyyətlər qazanmışdı və hətta Atabəylər dövlətdə kimi yadda qalıb. Aydındır. Keçid eləyək növbəti slaydımıza. Yenə də deyirəm, mən burada xüsusiyyətləri də əlavə etmişəm. O, bugünkü modulumuzda yox idi. Dedim, əgər vaxtımız çox qalsa, ardasa ilkin olaraq onlardan nəzər keçirərik və ona görə slaydların çox olmasına fikir verməyək. Əgər çatmasaq, növbəti dəfə onlara qayıtmış olacaq. Liderlik keyfiyyətlərinin inkişafına yəni mani olan səbəblər. Baxın, bunda da artıq görsəlir ki, hansısa bir keyfiyyətləri, xüsusiyyətləri inkişaf etdirmək. Bunlar əslində psixoloji bir meyarlardır. Yəni, psixoloji olaraq insanda hansısa bir narahatlıqlardır. Bayaq vurguladığın kimi sosial fobiya da ola bilər. Hansı ki, sosial fobiya insan düzgün formada yenəndən sonra artıq liderlik və ya kommunikasiya xüsusiyyətlərin düzgün formada ifadə edə bilir. Yox, əgər bu problemlə uzun müddət yaşayırsa və qəbul edirsə mən beləyəm, burada əlbəttə çətin olur. Mən beləyəm, fikri ümumiyyətcə, mən heç vaxt bu fikirlə razı deyiləm. Amma ki, yetərə qədər vaxt olur, hətta seansa gətiriblər, məsəl üçün deyirəm, yeni yetməyə valideynlər. Giriblər artıq ilkin məlumat verirlər yeni yetmə haqqında və fikir verirəm ki, artıq deyirlər, o belə uşaqlıqdandır, o belə sinirli olub, o belə, yəni əslində öz fikirlərində psixolingvistik belə analiz eləsəm, görürəm ki, sadəcə o situasiyayla onlar razıdır. Yəni ki, o əsəbidir, o heç o bizdir deyil. Biz üçün əsas tutaq ki, universitetə girsin. Əsəbidir, dağıdır, nə bilim. Neynir o əsas mevcut tutaq ki, oxusun. O da önəmli, hazırlaşsın. Və göründüyü qədər də bəzən elə insanın özü və ətrafdakılar onun hansısa bir situasiyada olması ilə tam rahat şəkildə qəbullanırlar və harcısı ona stimul verirlər ki, belə də gedə bilərsin. Amma hər bir vəziyyəti, hər bir xüsusiyyəti yaxşı, eləcə də pis müstəvidə dəyişmək olur.
Tanınmak hissi, tanınmamak hissi. Yani insan istəyir tanınmasın, yani diqqət mərkəzində olmayayım, digərləri məni görməsin və s. Mükafatlandırılmama, yani hər bir şeyi avtomatik olaraq mükafatlandırmaya bağlamaq və mükafatlandırma, əslində bunu biraz bağlasaq, motivasiya sisteminin özündə düzgün qurulmaması, nəzarətin azalması və ya itirilməsi, bu artıq daxili kontroldan da söhbət gedir. Yəni bir insan hər hansı nəzarətdən buraxılması. Bəzən insanda olur, bunu hansısa bir problemə görə eləyə bilər. Bəzən olur ki, tutaq ki, axışına buraxıb yaşamaq onun üçün daha rahatdır. Amma faktiki olaraq o hansısa bir problem və problemli bir vəziyyətdən qaçışı üstün tutur. Bu da yaxşı bir hal deyil əslində. Çünki hansısa bir nəyisi biz qəbul etməyəndə bir müddətdən sonra o hansısa bir növdə somatik, yəni bədən ağrısı olsun və intrapsixik, yəni psixoloji bir pozuntu ilə özün göstərmiş olur. Adətən də gənc insanlarda, ardası deyim 35 yaşacan, daha çox panik ataklarına müşahidə olunur. Panik ataklar, yəni ümumiyyətlə panik ataklarına müraciətlər də çoxdur. Ədalətin olmaması, yəni lider bəzən də ədalət tərəfdarıdır və o ədalətsizliyi görüb də, məsəl üçün, o qrupdan mübarizə aparır və tutaq ki, onun iştirakçıları olduğu vəziyyətlə razıdır, amma lider razı deyil. Ona görə ədalətin hər yerdə olmamasının, belə deyək, meyyar gətirərək geri çəkiləndə də liderlik xüsusiyyətlərini inkişaf etdirmək olmur. Ən azı o o hadisələrin, sosial hadisələrin içində olma lazımdır. Ümumiyyətdən artıq yüklənmə, iş və ya xüsusi vəzifələrə görə, yəni nə qədər lider olsan, liderlik xüsusiyyətlərin yüksək olursa da, həddini artıq yüklənmək də lazım deyil. Çünki bu da gətirir digər narahatlıqlara çıxardır. Məsəl üçün, iş fəaliyyətində daha çox burnouta, stres vəziyyətinin çoxalmasına və eləcə də depressiya. Bu böyük triadadır. Bir-birini əvəzləyib bir ömür elə bir insan müşahidə edə bilər. Sosial kontakt və ya dəstəyin itirilməsi əlbəttə bir lider üçün istəyirsəməz onda kommunikasiya ünsiyyət xüsusiyyətləri olmalıdır. Və hansısa bir səviyyədə o həmişə istəyəcək onları inkişaf etdirsin. Və o üçün arası ünsiyyətə girmək çox böyük problem olmamalıdır. İndi kimsə aranızda deyə bilər ki, mənə üçün problemdir. Problemdirsə, deməli, həmin o kommunikasiya, ünsiyyət bacarlarınızın inkişafı lazımdır. Deyə bilərsiniz, necə? Faktiki, psixoloji yardımla, təlimlərə qatılmaqla və s. və ilaxır. İndi də elə dördür ki, yəni, adi YouTube-da yəni, bir çox düzgün kanallara, məsləhət verən kanallara çıxanda da oradan da nəsə götürmək olur. Amma bəzi insan ilə qəbul etsin, yox, mən beləymişim, mən də içini alınmayacaq. Bayaq danışdığım tələbəm kimi, hansı səviyyədə gəlmişdi, hansı səviyyədə, məsəl üçün, bitirdik. Ona əslində orada biraz yardım olundu. Bəzən insan özü istəyəndə özü də yardım eləyə bilər özünə. Bir də ki, o yardım almağa heç kim, heç kəsə mane olmur. Təqribən aha, bunları hamısını çalışaq, baxaq. Xüsusiyyətləri isə çox güman növbət tərəfə baxacaq. Həll olmayan münaqişələr. Lider ümumiyyətlə çalışır, rəhbərdən fərqli olaraq konstruktiv ünsiyyəti üstün tutsun. Yəni, rəhbərin əslində məqsədi idarə etməkdir. Lider isə o idarə etməni öz gücünə istəyir. Amma rəhbər şəxs daha çox onun üçün əsaslı şəkildə, məsəl üçün, böl idarə et. Tutaq ki, konfliktlər olması az çox ona sərf edir. Və bəzən də ilə təlimlər keçəndə də görən bəzi rəhbərlər bundan heç narazılıq da bildirmir. Əslində bu normaldır. Belə baxsaq, hə, ona sərf eləmir ki, ümumiyyətcə bütün kollektiv, məsəl üçün, hansı bir şöbələr birləşib də bir vəhdət olsun. Ona yaxşıdır ki, tutaq ki, rəqabət olsun. Hansında ki, o özü də daha rahat idarə edəcək. Amma lider üçün əsaslı şəkildə odur ki, bütün kollektivin içində nəsə bir
öz potensialını ortaya koyabilecek bir şərait, bir ortam tapsın. Bu biraz fərqli bir məqsədlərdir. Bu son növbəti. Son burada başqaları tərəfindən təyin olunan və öz ehtiyaclarına uyğun olmayan, yalnız həddindən artıq işləməklə əldə edilə bilən qeyri-real hədəflər. Tutaq ki, elə həmin o müdür olsun və başqa bir kəs qeyri-real hədəflər qoyur və bu şəxsi də ora cəlb etmək istəyir. Bu da hansısa bir vəzifədən mi deyim, nəyəsə görə məcbur olur. Amma faktiki olaraq bu onun liderlik keyfiyyətlərini inkişaf etdirmir. Yəni, stagnasiya dövrü yaşayır, ya yerində sayır, ya da ki, əksinə inkişafdan qalır. Mükafatlanma üçün yüksək gözlənti. Tutaq ki, mən bu qədər eləyirəm bu qrup üçün, sonunda bunlar mənim üçün eləyəcək. Və gözləntiləri qoyduqca, bəzən o gözləntilər mümkün olmur, bəzən alınmır. Ondan sonra da o insanın özündə motivasiyanın, həmin o potensialın istəyir digər problemlər, depresiv vəziyyət, apatik hal yaranmasına səbəb olur. Mən bəzən terminlərdən istifadə edirəm. İndi çalışıram hər birin siz üçün mənasını deyim, nə deməkdir. İndi birdən ola bilər, nəsə aydın olmasa, suallar verə bilərsiniz. Sonra, yox deyə bilməmək, ümumiyyətcə yox deyə bilməmək bir çox problemlərə yol açır. İnsan daxilən, məsəl üçün, duyğuların basırılması və s. Və hətta Sigmund Freud'in, yəni psixoanalizin banisi, yəqin bir çoxunuza tanışdı bu. Avstriyalı psixiatr, psixolog yaradıcısı olan şəxs ilkin olaraq onlar başlamışdı nevrozların araşdırılmasına. O deyirdi ki, nevrozlar daha çox ondan yararlanır ki, insanlar istədikləri bir hissləri, istədikləri bir şeyləri özlərində basırırlar. Yəni, o duyğuları öldürürlər. Ondan sonra da başlayır digər problemlər. Və eyni şeydə yox deyə bilməyib də, istəmir də, yox deyə bilməyib də bir şeyi davam etdirmək eyni bir hisslərə gətirib çıxardır. Öz şəxsi fəaliyyətinin mənasız olduğu ilə bağlı şübhələr. Hər bir halda olduğu kimi şübhələr bizim yetərə qədər geri çəkir. Bu, destruktiv enerjiyadır. Bu, bilavasitə qəbul edirik. Və bu energiya nə qədər yüksək olursa, biz avtomatik olaraq o qədər də çox irəli gedə bilmirik. O qədər də çox biz geri addım atırıq. Və ona görə hər bir şeydə şübhələr olduğu kimi, yəni liderdə də, tutaq ki, bu qrupdan mı, bu cəmiyyətdən mi, haradasa mən özünə qarşı, öz yerinə qarşı şübhələri varsa, amma davam edirsə bu, belə deyək, o fəaliyyəti, orada yenə də inkişafdan bir söhbət gedə bilməz. Nəyə görə bunu vurgulayam? Çünki biz bu təlimlərdə heç nədən keçmirik, ən azı az çox hansı bir xüsusiyyətləri inkişafına yönəli olan sosial psixoloji təlimdir. İndi interaksiya bu səviyyədədir bizdə, amma ki, yenə də çalışıram, sizdə az çox iştirak edə bilərsiniz. Deməli, sonraki prezentasiyalar əslində bunlar xüsusiyyətlərdir. Bu, onsuz da proqramımıza daxil deyildi. Sadəcə daxil etdim ki, vaxtımız olsa əlavə baxaq. Onları daha geniş formada elə növbəti dəfə baxacaq, elə bunları da daxil edəcəm növbəti təlimimizə. İndi yəni burada diqqətiniz üçün təşəkkürlər edirəm. Yəni bugünkü təlimdə yetərə qədər ilk hissədən də çox aktiv olduz və çalışdıq az çox interaksiyada saxlayaq, iştirak etdiniz. Burada da həmənim Instagram və ikisi də public səhifələrim var. Əgər ki, məsələn, maraqlı olsa, gəlib izləyib və hətta nəsə soruşmaq istəsə yazıb eləyə bilər. Instagramda, Facebookda psixolog.ali.xalilov da məndə. Beləliklə, bugünkü mövzumuzu, proqramımızı, modulumuzu əhatə eləyən mövzuları baxmış olduq. Düşünürəm, yetərə qədər informativ oldu və mən də çalışıram yetərə qədər elə informasiyayla çox yükləməyim sizi. Amma yenə də. İndi təqribən bir
4-5 dəqiqə vaxtımız da var. Mən də istəyərdim, indi kimdə nə sual varsa buyurub, yəni səsləndirə bilər. Chatda da yaza bilərsiniz, yəni burada da kim verirəm. Əli müəllim. Bəli. Bax, liderdə məncə olması gərəkən ən önəmli şeylərdən biri də qətiyyət və bir işi qarşıya qoydumsa bunu eləməliyəm. Bir əzmi olmalıdır, məncə də bir şey olmalıdır. Məndə bununla bağlı bir az nəsə zəiflik hiss edirəm. Çünki bax, bir şey deyirəm ki, hə, bax, bu olmalıdır, belə olmalıdır. Bir də elədir ki, insanlara elə bir yazığım gəlir. Məsələn, bir negatif bir şey eləyirlər. Bəli. Hə, onun çox bərkində dura bilmirəm. Yəni, xüsusən də o insan qarşımdadırsa, yəni, onunla bağlı tədbir görə bilmirəm. Hansı ki, bilirəm ki, bu adam nəsə bir şey səhv eləyib. Onunla bağlı nəsə tədbir görmək lazım olanda, çünki sanki biraz qətiyyətsizlik göstərirəm. Sizə bu psixoloq olaraq, yəni sizin ixtisasınızdır bu deyə deyirəm. Bunun qarşısını necə ala bilərəm? Yəni... Qətiyyətsizlik bəsinə situasiyalara görə fərqlənir. Yox, əgər sizdə bir çox situasiyalar tam fərqli olaraq situasiyalar olursa və hər birində siz qətiyyətsizlik göstərirsinizsə, burada əlbəttə ola bilər ki, həmin o xüsusiyyətiniz biraz zəif inkişaf eləyir və də çox inkişaf etdirməmisiniz. Bəzi insan deyə bilər, yox, yetərə qədər yaşamışam, oxumuşam, yəni öz sahəmi masteriyəm, elə siz də dediniz, masteri də oxumuşam, amma ki, o onunla deyil. Yəni, bəzən olur, fikir verirsin, yəni bir insan elə gedir təlimə, kursa, nə ora-bura elə çalışır, nəsə götürsün. Və qətiyyətin də olması üçün də əslində bu da düzgün olar ki, məsələn, testlə müəyyən eləyək, sizdə hansı səviyyədədir, nədir, tutaq ki, hansı bir situasiyalar sizin üçün problematik sayılır. Ondan sonra isə artıq metodik hissəyinə müdaxilə edək. Mən məsələt görərdim, hansısa bir, məsəl üçün, kognitiv behavioral psixoterapiyada olan gündəlik texnikası. Adi gündəlik aparma və gündəlikdə emosiyalarınızı, hisslərinizi qeyd etmək və üstə gəldə o qətiyyətsizliyin əsas səbəblərini tapmaq. Və bununla yanaşda digər bir şey sizə ən yaxşı olar düzgün time management bölmək. Vaxtınızı düzgün bölmək və o qrafikdən azı-azı heç olmasa 3 həftə davam etmək. Çünki psixologiyada minimal olaraq 22 gün, maksimal olaraq psixoloji verdiyi üçün 88 gün lazımdır. Və ona görə özünüzü öyrəşdirəndən sonra, məsəl üçün, səhərlər insan durur, elə mütəmadi 2 ay, 3 ay, 8-də. Sonra olur ki, yəni, bazar günü yenə 8-də durur. Adi bioloji olaraq da bədənin onu öyrəşdirir. Amma təcrübəsizlik və bir şeyin olmaması gətirir elə səsləndirdiyimiz, məsələn, qətiyyətsizlik olsun və ya kommunikasiya aşağı və s. Yəni, burada əsas məqsəd mən deyərdim, bu sahədə öz üzərinizdə işləməlisiniz. Toxunacaq bu mövzələrdə, motivasiyada qayıdaram, çalışaram, heç olmasa bir ya iki dənə sizinlə psixoloji test edeyim, orada hərəniz özünüz haqqında nəsə öyrənmiş olmuş olarsınız. Çox sağ olun, təşəkkür edirəm. Buyurun, İlkin bəy. Həm də çox bu səfər ən aktiv iştirakçı oldunuz. Yəni, belə də olmalıdır. Ona görə mən deyirəm, çalışın sual vermək, yəni bəzi insanlar olar deyərək, bu qrup sakit otursun, tez dərsimi deyim, çıxım, gedim. Yox, mənə üçün odur ki, yəni, siz də iştirak eləyərsiniz, kiminsə sualı varsa, ürəyində saxlayıb da təlimdən gedib, sonra öz üzündə düşünməsin. Yəni, başqa kiminsə sualı var mı? Aha, çatda da bir dənə diqqət edeyim. Dənə çatda da baxaq, dostlar. Aha. Yaman xanım, çox təşəkkür edirəm məlumatınız üçün, çox faydalı idi. Yaman xanım, biz də təşəkkür edirik iştirakınız üçün. Gələn səfərdə gözləyirik. Bir də ki, kamera açmaq, sual verməkdə heç biriniz çəkin. Yəni də özünüzdə bu istək varsa, elə burada qalib gəlində o qorxuya, o narahatlığa, o səsləndirim 15-20 nəfərin içində elə buradan başlamış olaq. Elmar İsmailzadə, Elmar yazır, lider ətrafdakılar tərəfindən sömürüldüyünü hiss etdikdə nə etməlidir? Yəni, burada əslində emosional və enerji vampirlərindən söhbət gedir. Yəni, liderində
belə deyək, bacarıqları, xüsusiyyətləri və potensialı bucaqsız deyil. Hər bir şeydə olduğu kimi insanda bir yerə can. Daha da stres vəziyyətində insan açan düşür. Açan ki, onda adaptiv resurslar bitir. Yəni, adaptiv resurslar bitəndən sonra o da stres vəziyyətində düşür. Eyni şeydə liderdə stop deməyə bacarmalıdır və bir yerdə elə bayaq vurguladığımız kimi yox deməyə bacarmalıdır. Bir şeylər yumuşaq formada olsa, yəni müdir kimi də olmasa, amma səsləndirməlidir. Bir insanlar o mövqeyi bilməlidir. Əgər kimsə enerji vampiri varsa, ən azı onunla düzgün ünsiyyət və ən yaxşısı olar ki, biraz məsafəli ünsiyyət qurmaq. Çünki onsuz da görürsən ki, o aparır enerjini insanda. Bir dəqiqə. Çalışım hər birinizi sualınızı oxuyun. Çox sağ olun, maraqlı və faydalı təlim üçün. Zəhmət olmasa bugünkü prezentasiya. Orxan Bəşirli. Hə, bugünkü prezentasiya mən göndərəcəm, sadəcə o axırıncı mövzuları mən çıxardacam, çünki onu biz növbəti dəfə baxacaqdır. Dedim, ola bilsin, vaxtımız qalsa ən azı göz gəzdirərik. Narahat olmayın, bugün də olmaz, sabah onları sizə ya bugün axşam ya sabah göndərəcəm. Sonra sizlər də təşəkkürlər, iştirak etdiniz. Əla, yəni xoş belə deyək.